Azərbaycan Müdafiə Nazirliyi iyulun 13-dən 14-nə keçən gecə Tovuz rayonu istiqamətinə gedən şiddətli döyüşlər zamanı şəhid olmuş hərbiçilərimizin siyahısını açıqlayıb. Belə ki, bunlar General-Mayor Həşimov Polad İsrailoğlu, Polkovnik Mirzəyev İlqar Anzuroğlu, Mayor Əhmədov Namiq Hajanoğlu, Mayor Novruzov Anar Gülverdoğlu, Gizir Zeynalı İlqar Ayazoğlu, Gizir Babayev Yaşar Vasifoğlu, müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu əsgər Mustafazadə Elşin Arifoğludur.